Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev 44 günlük vətən müharibəsində könüllü iştirak edənlərə müharibə veteranı statusunun verilməməsi iddialarına aydınlıq gətirib. Nazir bildirib ki, burada hər hansı könüllü və ya qeyri-könüllü kateqoriyası yoxdur. Onun sözlərinə görə, müharibə veteranı statusu veriləcək şəxslərin konkret kateqoriyaları var və bu normativ hüquqlu aktlarla təsbit edilir. Həmin şəxslərin müharibə veteranı statusunu müəyyən edən xidmət keçdiyi və ya işlədiyi qurumdur. Könüllü olaraq döyüşə gedən də hansısa hərbi hissəyə təhkim olunub. Ona görə də həmin qurumlar qanunvericilikdə olan kateqoriyalar üzrə siyahları müəyyənləşdirilir. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi müharibə veteranı adı verilmiş şəxslərə prezidentin aylıq təqaüdünü 80 manat təyin edəcək. Xatırladaq ki, Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında könüllü iştirak etmiş bəzi şəxslərə onlara müharibə veteranı adının verilməyəcəyi barədə sosial şəbəkədə narazılıqlarını bildiriblər.